Vətən müharibəsi qəhrəmanı şəhid polkovnik leytenant Orxan Əkbərovun ailəsinə ağır itki göz verib. Şəhidin qardaşı Elnur Əkbərov dünyasını dəyişib. Bu gün axşam saatlarında onun halı qəfil pisdəşib və Biləsuvar rayon mərkəzi xəstəxanasına çatdırılıb. Həkimlərin səyinə baxmayaraq onun həyatını xilas etmək mümkün olmayıb. İlkin ehtimala görə 38 yaşlı şəhid qardaşı ürək tutmadan vəfat edib. Mərhum bu gün rəhmətə gedən həm yerlisi, milli qəhrəman mübariz İbrahimovun atası Ağakərim İbrahimovun dəfn mərasimi ində olub. Vətən müharibəsi qəhrəmanı Orxan Əkbərovun digər qardaşı Talih Əkbərov isə bu ilin may ayında dünyasını dəyişib. Qeyd edək ki, Orxan Əkbərov 2020-ci ilin oktyabrın 7-ci -si Füzuli uğrunda gedən döyüşlərdə qəhrəmancasına şəhid olub. O ölümündən sonra çoxsaylı medallarla təltif edilib.